Azərbaycan xalqı Zəngəzura qayıdacaq. Biz Zəngəzur dəhlizini icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə də. Bunu Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibəsində deyib. Və bugün Ermənistanda bəzi revanşist qüvvələr baş qaldıranda bilməlidirlər ki, onların başı lazım olarsa istənilən zaman əziləcək. Biz imkan verə bilmərik ki, erməni faşizmi yenə baş qaldırsın. Biz imkan verə bilmərik ki, Ermənistan yenə də öz ordusunu o vəziyyətə gətirib çatdırsın ki, bizə hansısa bir təhdid olsun. Biz əgər mümkün olan təhdidi təsbit etsək, dərhal onu məhv edəcək. Bunu hər kəs bilməlidir. Həm Ermənistan, həm də onların havadarları. Çünki bu milli müdafiə, milli təhlükəsizlik məsələsidir. Və bununla paralel olaraq biz əməkdaşlığa da hazırıq. Baxmayaraq ki, Ermənistan dövlət səviyyəsində azərbaycanlılara qarşı soyqırımı törədib. Baxmayaraq ki, bütün bizim tarixi, dini abidələrimiz dağıdılıb. Bütün bunlara baxmayaraq biz gələcəyə baxmalıyıq. Biz əlbəttə ki, heç vaxt erməni vəhşiliyini unutmayacaq. Və bugün Ermənistanda böyük hayxaraya səbəb olan hərbi qənimətlər parkının yarılmasının əsas məqsədi də odur ki, heç vaxt Azərbaycan xalqı unutmasın bu vəhşiliyi. Biz heç vaxt unutmamalıyıq. Heç vaxt biz bunu bağışlamayacaq. Bunu hər kəs bilsin. Amma bununla paralel olaraq biz öz maraqlarımızı təmin etmək üçün lazım addımları atmalıyıq. Zəngəzur dəhlizinin yaradılması bizim milli maraqlarımıza tam cavab verir və tarixi maraqlarımıza cavab verir və gələcək maraqlarımıza cavab verir. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə, daha asan həll edəcəyik. İstəməsə də, zorla həll edəcəyik. Necə ki, mən demişdim müxaribədən əvvəl və müxaribə dövründə ki, öz xoşu ilə rədd olun bizim torpağımızdan. Yoxsa zorla sizi çıxardacaq. Belə də oldu. Zəngəzur dəhlizinin taliyi də eyni olacaq. Bizim əsas rəqibimiz zamandır. Çünki dəmir yolunun çəkilişi, avtomobil yolunun çəkilişi vaxt tələb edir. Ona görə bütün güclər səfərbər edilib ki, bu layihə icra edilsin və beləliklə 101 il bundan əvvəl bizim əlimizdən alınmış Zəngəzura Azərbaycan xalqı qayıdacaqdır.